Azerbaycan Respublikasının Prezidenti İlham Əliyev Dünya Bankının Regional Direktoru Sebastian Malinius'u qəbul edib. Xoş gəlmisiniz. Sizi görməyə çox şadam. Mən də sizi görməyə şadam. Nəhayət Azərbaycana, Bakıya yenidən dönmək və sizi görmək çox xoşdur. Sizi bir daha gördüyümə çox şadam. Bilirəm ki, sizin məşğul proqramınız var. Elədir ki, var. Təsəvvür edirəm ki, sizin cədvəliniz mənimkindən daha çox məşğuldur. Odur ki, bizi qəbul etmək üçün vaxt ayırdığınıza görə sizə təşəkkür edirəm. Gələcək əməkdaşlığımızla bağlı fikir mübadiləsi aparmaq, birgə addımlarımızı planlaşdırmaq üçün yaxşı fürsətdir. Çünki bu vaxta qədər əməkdaşlıq çox uğurlu olub. Mən elə indicə məlumata baxdım. Biz 47 layihə həyata keçirmişik və onların bəziləri hələ icra mərhələsindədir. Ümumi paket təxminən 4 milyard Amerika Birləşmiş Ştatları dolları təşkil edir. Bizim inkişafımızın çox vacib sahələrinə, infrastruktura göstərdiyiniz dəstəyə görə sizə minnətdarlığımı ifadə etmək istəyirəm. Eləcə də, TANAP-ın maliyyələşdirilməsi ilə bağlı verdiyiniz dəstəyə görə sizə xüsusi təşəkkürümü bildirirəm. Bu da maliyyə baxımından, həm də digər maliyyə institutlarına müəyyən siqnalın verilməsi baxımından çox önəmli idi. Çox şadam ki, artıq layihənin açılışı olub. Cənub qaz dəhlizi tam olaraq 3 aydır ki, fəaliyyət göstərir və bu, yalnız başlanğıcdır. Əlbəttə ki, biz Doing Business proqramında mövqeyimizi yaxşılaşdırmağımızla çox fəxr edirik. Biz 191 ölkə arasında 28-ci mövqədəyik. Bu, bizim üçün həqiqətən də mühüm nailiyyətdir. Lakin əlbəttə ki, biz islahatları davam etdirəcəyik və mən əminəm ki, görüşümüzdə biz bunu müzakirə edəcəyik. Eyni zamanda işğaldan azad olunmuş ərazilərdə yeni imkanlar var. Orada infrastrukturun inkişafına böyük ehtiyac var. Çünki bütün infrastruktur dağıdılıb və insanları qaytarmaq üçün biz, əlbəttə ki, minalardan təmizləmə işlərini, sonra isə yenidən qurum işlərini həyata keçirməliyik. İnfrastruktur layihələri olmadan məcburi köçkünləri və qaçqınları qaytarmaq mümkün olmayacaq. Odur ki, biz bu məsələlərdə də Dünya Bankı ilə əməkdaşlığa güvənirik. Əvvəla bizimlə görüşmək üçün vaxt ayırdığınıza görə çox sağ olun. İcazə verin, sizi gecdə olsa Novruz bayramı münasibəti ilə təbrik edim. Ümid edirəm ki, bayramı ailənizlə keçirmək imkanınız olub. Bir daha qeyd etmək istəyirəm ki, yenidən burada olduğuma görə çox böyük sevinç hissi keçirirəm. Pandemiyanın baş qaldırmasından bir il keçib və xoşbəxtlikdən biz geri qayıda bildik. Prezident Əliyev, əvvəla sizə Azərbaycan üzrə yeni ölkə menecerimiz Sara Michaels'ı təqdim etmək istəyirəm. Əlbəttə ki, siz onu yaxşı tanıyırsınız. Sara ölkə üzrə yeni menecer olacaq. O, növbəti 4 ildə burada qalacaq. Hesab edirəm ki, o əla seçimdir, əgər belə demək mümkünsə. Siz bunu tezliklə görəcəksiniz. O, Azərbaycan hökuməti və Dünya Bankı arasında əməkdaşlığı daha da təkmilləşdirmək üçün özü ilə bütün keyfiyyət və atributları gətirir. Sizə burada yaxşı vaxt keçirməyi arzulayıram. Söhbət zamanı Dünya Bankının regional direktoru Sebastian Malinius Azərbaycanda iqtisadi sahədə gedən proseslərin və ölkəmizlə əməkdaşlığın önəmini vurğulayıb. Azərbaycan prezidentinin islahatlar siyasətini yüksək qiymətləndirib. Görüşdə strateji istiqamətlərdə əlaqələrin və Dünya Bankı ilə Azərbaycan arasında uğurlu əməkdaşlığın davam etdirilməsi ilə bağlı fikir mübadiləsi aparılıb.